Rızalova Kəminə Behbud qızı, Suraxanı rayonu, Şəhid Dilavər Məmmədzadə adına 232 saylı tam orta məktəbin Azərbaycan dil ədəbiyyat müəllimiyəm. 26 ilə yaxın iş təcrübəm var və ötən il Təhsil Nazirliyinin xətti ilə keçirilən təhsil verənlərin sertifikatlaşdırma prosesində iştirak etdim və sertifikasiya imtihanında öz ixtisasım üzrə Respublikada yeganə maksimal bal 100 bal topladım. Sertifikasiya imtihanı mənim düşüncəmə görə hər şeydən əvvəl cəmiyyətdə rol model olaraq qəbul olunan müəllimlər üçün vacib bir prosesdir. Ən əsası ona görə ki, hər il hər bir müəllimin ən azı 30, 40, 60 və yaxud şagirdi imtihan verirsə, bu prosesdə iştirak edirsə, müəllim özü bu prosesdən yayınmamalıdır. Sevə-sevə öz şagirdinə örnək olmaq üçün bu prosesdə iştirak etməlidir. Müəllim nüfuzu çox önəmlidir. Və artıq valideynlər indi nəinki əvvəllər dedik 10 il, 20 il bundan əvvəlki vaxt deyil. İndi heç 3 il bundan əvvəlki vaxtda deyil. İndi valideynlər öz övladı üçün hər tərəfli müəllim tələb eləyir. Sertifikasiya imtahanında topladığımız bala uyğun məvacibimizin müəyyən qaydada artması, bunu da etiraf etmək lazımdır ki, bəli, bu bir stimuldur. Maddi maraq bütün dövrlər və zamanlar üçün, insanlar üçün bir stimul olur. İnsan öz əməyinin qarşılığını alanda, bu onun üçün şəxsən mənim çinimə daha ağır öhdəlik qoyub. Yəni, mən aldığım məvaciblə ailəmə kifayət qədər köməkliyə eləyə bilirəmsə, ehtiyaclarımı təmin eləyə bilirəmsə, mən ən azından öz işimi, öz peşəmi də ləyaqətlə yerinə yetirməyə çalışmalıyam.